Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə küpdə piti hazırlamaq istəyirəm. Amma suyu az olacaq, içinin ərzaqları isə çox olacaq. Gəlin, başlayaq. Bugün sizinlə piti hazırlamaq istəyirəm. Bunun üçün bizə quzu əti, soğan, turşu, noxud, əvvəlcədən istadıb, deməli, qabığı çıxardılmış. Ayva, artıq mən burada soyub doğramışam. Şabalıd, zəfəran, duz, istiyod, əlbəttə ki, bizə bir küp lazımdır. Bu küpdən istifadə edəcəyik və yavaş-yavaş mən artıq bunları doğrayıb demək olar ki, hazırlamışam, küpümüzə yığmağa başlayaq. Küpümüzü əvvəlcədən yaxalayırıq, tərtəmiz və İçərisinə birinci növbədə noxudu əlavə edirik. Noxudu əvvəlcədən bişirmirik, onu istadırıq 1-2 gün, sonra qabığını təmizləyirik. Bir az dibinə noxudu qoyuruq. Yanına 1-2 ayva atıram. Bildiyiniz kimi, burada kartofdan istifadə olunmur. Əlbəttə, biz evdə bozbaş bişiririk, bozbaşda istifadə edirik. Burada isə istifadə olunmur. Və bura quzu ətini, deməli, düzürük dən ortalığına. Bir kişilik olur bu qabın içində. Ona görə iki böyük tikə kifayət edir. Çox ət xoşlayanlar üçün qoyun, birini də qoyaq. Yenə də üzərinə bir azacıq noxud. Burada turşumuz var. Məndə gavalı turşusudur. Yəni, onun turşuluğu həddindən artıq çox deyil. Ona görə bu qədər çox qoyacağım. Bu gavalları sizinlə qurutmuşduq, hazırlamışdıq. Videolarda baxa bilərsiniz. Cürəbəcür növləri var. Gavalını düzürük. Şabaltımız var. Və yenə də ayvamız var. Bəs deyərsiniz ki, soğan soymuşduz. O necə olacaq? İndi soğanı da 4 yerə böləcəyəm. Əslində, soğanı altdan da qoymaq olardı birini. Çox yer tutmağını istəmədim. Ona görə bunu üstdən qoyacaq və belə basacaq. Soğanın suyu onsuz da xörəyimizə keçəcək. Lakin yiyərkən biz onu götürüb bir qırağa. Ləzzətlisi soğandı. Faydalısı daha doğrusu deyim soğandır. Beləliklə yığdıq. İndi üzərinə bol qara biber, duz və burada zəfəranım var. Zəfəranı boşaldacağım. Üzərindən də bir ayvanı bu cürə basıb üstünə çıxana qədər su əlavə eləyib, daha sonra qapağı ilə bağlayacaq. Gördüyünüz kimi, qapağımız belə aralı qalır. Aralı qalmamaq üçün bura mütləq xəmir hazırlamaq lazımdır. İndi mən onu hazırlayacağım. İndi bir azacaq xəmir hazırlayırıq. Buna da əlbəttə ki, duz əlavə eləyirik. Çünki bərəkətdir, bərəkəti sonra tullamamaq lazımdır və onu da yeyə bilərik. Yanmasa əgər əlbəttə. Və tam buğda unudu gördüyünüz. İkinci və indi qabımızın ağzına qoya bilərik bunu. Suyumuzu əlavə edirik. Baxın, qapadırıq xəmirlə. O cürə pişib. İndi isə küpümüzü aparıb qoyuruq sobamızın içinə. Nə qədər pişəcək? Ən azı saat yarım, 2 saat pişəcək. Hə, bitimiz 2 saat 15 dəqiqə bişdi. Mənə elə gəlir ki, hazırdır. Hələ o artıq 15 dəqiqəni də saxladım orada ki, birdən çiğ qalar və adətən bunu vurub sındırırlar. Mən sındırmayacağım və qəşəncə səliqə ilə bu qapağı buradan açacağım bıçaq yardımı ilə. Çörəyimizdən istifadə edə bilməyəcəyik, çünki görürsünüz ki, o çox qızarıb, hətta demək olar ki, yanıb.
Amma ki bu ətrə, bu gözəlliyə bir baxın sən Allah, görün nə gözəldir. Mən yadımdan çıxdı, ora iki parçada quyruq qoymuşdum. O quyruğun iyi ümumiyyətlə burada elə bir şərait yaradır ki, onu elə oradan götürüb yemək istəyirsiniz. Əlbəttə ki, qışdır, payızdır, belə yeməkləri yemək lazımdır. Desəz ki, küpüm yoxdur, küpünüz yoxdursa bunu adi bankanın içində də eləyə bilərsiniz. Mən sizinlə toyuq hazırlamışdım. Yadınızdadırsa, İndi isə boş qabımızı bir az səliqəyə salaq və artıq yeməyə hazırdır. Sizdən isə videonu paylaşmağı, mütləq bişirməyi, cibiniz dolu olsun, imkanınız olsun, bişirin, yeyin, qışın soğuqlarında sizi qorusun. Videonu paylaşın, mütləq paylaşın ki, mən də gələn videolarımı sizə çəkə bilim. Hələlik isə sağ olun, sağlıqla qalın, eviniz ruzli, masanız bərəkətli, ürəyiniz sevgi ilə dolu olsun. Xudahafiz, görüşənə qədər.